Avroviziya sevənləri salamlayıram. Bugün Infe Talks podkastımızın ən xüsusi buraxılışı ilə efirdəyik. Çünki mən tək deyiləm. Bugün 1 yox, 2 yox, düz 3 nəfər qonağım var. Asəf, Arif və Həsən. Biz onları Mamaqam olaraq tanıyırıq. Salamlar. Salam. Çox təşəkkürlər ki təşəkkürlər dəvətimizi qəbul edib gəldiyiniz üçün. Çox sağ olun, siz bizi çağırdınız. Ona görə çox sağ olun. Biz onları Mamaqam olaraq tanıyırıq. Artıq çox qısa bir müddətdə bütün Avropa və hətta Avstraliyada onları yaxından tanıyacaq. Necəsiz? Mən bunu soruşmaq istəyirəm ilk öncə. Super əla. Belə baxıram ki, bizim əslində sualımız çoxdur sizə. Bütün Avroviziya fanatlarının sualları çoxdur. Ona görə heç kimi intizarda qoymaq istəmirəm. Elə ilk sualımdan giriş eləmək istəyirəm. Biz Asəfi artıq bir çox müsabiqələrdən tanımışıq. Hətta bunlardan beynəlxalq müsabiqələr də olub. Amma Arif və Həsən Avroviziya fanatlarına yad simalardır. Bizə maraqlıdır ki, Arif və Həsən kimdir? Necə oldu bu 3 nəfər bir araya gəldi və ya nə vaxtdan bir aradasınız? Aslında deyə bilərəm, hamı onu bilmir, amma biz Mamaqam qrupu olaraq canlı performanslarda, səhnələrdə həmişə bir yerdə olmuşuq. Sadəcə indi, yəni belə ofisial bir şəkildə bir yerdəyik. Uşaqlar da deyə bilərlər, məsələn, Həsən deyə bilər ki, keçən ildə, yəni iştirak ilə öz işində Bəli, mən keçən ilin Avroviziya mahnısı müəlliflərindən biriyəm və Safa ilə çoxdan tanıyırıq bir-birimizi, hardasa 10 il olar. Biz sadəcə studiya şəkildə işləmişik çox vaxtı. Bəli, mən də həmçinin Asəflə 2022-dən artıq tanışam. Biz bir yerdə konsertlər eləmişik, Kvartirnik proqramında da belə deyək və bir neçə çıxışımız olub. Yəni biz orada öz mahnılarımızı da çalırdıq və digər qonaqlarımız da olub. Onlarla birgə işləmişik. Yəni canlı performans işlərimiz çox olub və artıq 3 ildir ki tanışıq. Biz Mamaqam qrupu olaraq, yəni 3 ildir festivallar yaradırıq. Belə mini festivallar, hansısa belə deyək də Azərbaycanın indie underground səhnəsi. Konsertlərdə məsəl üçün 10 nəfərdən çox artistlər iştirak edirlər. Yəni belə indie underground. Biz böyük ailə kimi idi. İndi belə. Deməli, siz əvvəlcədən də birlikdəydiniz, amma biz səhnə önündə fərqli üzvləri görürdük. Elə məsələn, ikinci sualım da bununla əlaqəli idi ki, niyə demək olar ki, hər il fərqli üzvlərlə görürük Mamaqamı? Yəni belədir ki, insan həmişə inkişaf edir. Yəni qrup da elə də inkişaf edir. Yəni biz artıq olduq 3 nəfər. Yəni ola bilsin 3 ildən sonra biz olduq 33 nəfər. Yəni belə qruplar da var, yəni problem deyil. Qruplar həm dağıla bilər, həm təzədən yığışa bilərlər. Yəni indi hal-hazırda biz üçümüzük. Bu bir evolyusiyadır belə. Evolyusiyadır. Avroviziya qaliblərindən də biz bunları görürük ki, Måneskin qrupu necə də dağıldılar. Bəli. Hər şey olub və bu həyatda əlbəttə. Bəli. Mən onda qayıtmaq istəyirəm 2023-cü ilə Kenga Majike yarışmasına. Biz Mamaqamanı oradan da xatırlayırıq. Həmin il sizlə birgə həm də Viardomi qrupu da var idi. Çexiyanı Avroviziyada təmsil etmiş qrup. Albaniya təmsilçisi var idi, Angela Peristeri və Sloveniya təmsilçisi Omar Naber də var idi. Bizə maraqlıdır. Siz onlarla tanış oldunuzmu və ya bəlkə onlar sizə Avroviziya üçün bir tövsiyələr verib? Ümumiyyətlə necə xatırlayırsınız Kenga Majikeni? Biz hamı ilə orada tanış olduq. Yəni hamı ilə əlaqəmiz yaxşı idi. Amma ən yaxın orada dostumuz idi Alvan, Fransanın təmsilçisi olub bu il və Viardomi. Yəni biz həmişə bir yerdə idik orada. Amma əslində belə deyək, biz səhərdən axşama kimi musiqini müzakirə eləmişdik. Yəni musiqidən, zövqlərdən, yəni belə bir şeylər. Amma Avroviziyadan elə də yox, heç danışmamışıq demək olar ki. Alvan danışıb, dedi ki, yəni burada vibe, çünki həm Avroviziyada olub, həm burada olub, dedi ki, buradakı vibe daha da rahatdır, çünki o qədər stres yoxdur. Bəs sizcə o yarışmaya qatılmaq sizə üçün Avroviziya yolunda bir təcrübə qazandırdı? Bilirsiniz necə, mən, yəni həyat belədir, mən istər-istəməz həmişə müsabiqələrdəyim də. Həmişə bu knopkaları görürəm, həmişə müsabiqələr. Ona görə hazırsınız. Bilərəm. Həmişə hazırıq. Mən qayıtmaq istəyirəm indi də. Daha doğrusu gəlmək istəyirəm Ranvizuya. Bizə maraqlıdır ki, bu mahnının sırf, yəni düşünmüsüz ki, bir Avroviziya mahnı göndərməliyik. Bunun üçünmü yazılıb yoxsa bir neçə versiyanız var idi və onun arasından Ranvizunu seçib? Baxın, biz müsabiqəyə 5 dənə mahnı yazıb göndərdik.
Amma Run With You storiesi belə maraqlıdır, çünki o mahnını mən 16-17 yaşımda yazdım. İndi bu il 33 yaşım olacaq, amma Run With You yəni 16-17 yaşımda yazdım. Çünki mən həmişə yazıram. Yəni mən 13 yaşımdan həmişə mahnı yazıram. Yəni məndə bazada 500-600 mahnı var. Cürbəcür janrlarda, yəni pop, soul, rock, yəni metal music, yəni fərqi yoxdur. Biz mahnıları göndərəndə istədik ki, cürbəcür janrlarda olsun. Yəni biz fikirləşdik ki, yəni pop janrı üçün daha yaxşı olar ki, biz Run With You-nu hazırlaşıb demonu yaxşı eləyək, göndərək. İndi mənim növbəti sualıma da əslində toxundunuz janr söhbətinə. Biz Mama Qamanın deyək ki, yayımlanmış mahnıları arasında sanki digər mahnılar daha mı belə dramatik mahnılar idi, amma bu daha belə Amerikan pop tərzindədir. Bu mahnını seçməkdə məqsədiniz həm də bəlkə fikirləşdiniz ki, Avroviziya kütləsinə daha uyğundur, onlar daha mı tez qəbul edərlər? Ona səbəbmi bu tərz mahnı seçdiniz? Ümumiyyətlə bizim mesajımız bundan ibarətdir ki, biz istəyirik dünyaya göstərək ki, biz yəni öz vətənimizi belə də təmsil edə bilərik. Yəni pop musiqi ilə, radio pop mahnı ilə, hansı ki hər bir adam üçün catchy ola bilər. Yadda qalan. Yəni ki biz də bacarırıq da, yəni radio hit buraxaq. Əlbəttə biz bilmirik, yəni mahnı hit ola bilər ya yox. Onu artıq yəni dinləyicilər yəni deyə bilərlər. Amma bizim əslində mesajımız ondadır ki, ən vacibi belə biz melodiya ilə gəlirik. Çünki cürbəcür artistlər həm siyasətdən istifadə edirlər, həm başqa bir mesajlardan, amma bizim əsas mesajımız musiqi. Melodiya, musiqi, biz istəyirik göstərək ki, biz də yəni özümüz pop mahnıları yaza bilirik. Siz də 16 yaşında dediniz, yazmısınız mahnını. Yenə də bəlkə də xatırlayarsınız. Bu mahnının ərsəyə gəlməsində sizə ilham verən kimsə və ya nəsə var? Söhbət arasındadır ki, dediyim kimi də indi 32 yaşım var. Olsaydı da уже yadımdan çıxırdı. Xatırlamıram artıq. Bəs mən toxunmaq istəyirəm həm də milli elementlərə mahnıdakı. Çünki biz Mama Qamanı elə Kenga Maçka səhnəsində də tar ilə görmüşdük. Amma bu il ilk dəfə saz sədasından istifadə olundu. Buna səbəb nədir? Niyə məhz saz? Bəlkə sazla bir xüsusi bir bağlantınız var? Yəni o Albaniyadakı festivala görə indi məndə belə obraz yaranıb ki, mən tarla çıxış elədim. İndi mən yəni hər yerdə tarla çıxış eləməliyəm. Amma əslində yox, dediyim kimi bizim üçün fərq yoxdur. Tar olsun, zurna olsun, nağara olsun. Biz eksperiment bəli, həmişə. Biz yəni öz musiqimizi xoşlayırıq və artıq çoxdan məsəl üçün məndə musiqilər var idi, hansı ki muğam adlarında yəni yazan mahnılar. Ona görə həm muğama qulaq asıram, həm sadəcə adi xalq mahnıları qulaq asıram və biz həmişə istəyirdik belə eksperimentlər yaradaq. Ona görə həm də Ramudiyə görə çox incə belə iş gedib. Çünki biz həm tardan istifadə elədik, yoxladıq, həm başqa instrumentlərdən istifadə elədik, yoxladıq. Amma daha uyğun gəldi orada saz. Soruşa bilərəmmi başqa hansı instrumentlər idi? Milli instrumentlərdən ancaq tar idi və saz. Amma gitar idi, yəni sintezatorların cürbəcür instrumentlər. Amma saz daha uyğun idi. Sazı da görə biləcəyik səhnədə. Sürpriz olsun da. Yəni belə. Həm saz üçün, həm bizim üçün. Sürpriz olsun. Mən mahnını dinləyib bitirdikdən sonra həmən açıqlama hissəsinə baxdım ki, orada komandanı görüm və gördüm ki, bütün komanda Azərbaycanlılardan ibarətdir. Nəhayət, biz bunu çox gözləyirdik fanatlar arasında. Məqama toxunmaq istəyərdim. Biz nəinki Azərbaycanlıyıq, biz Azərbaycanın elə bil ki, kiçik bir modeli, bəli. Çünki çoxlu bilir ki, Safa Yahudidir, Dağ Yahudisi. Azərbaycan Yahudisi. Azərbaycan Yahudisi, bəli. Mənim atam Livanlıdır. Aha, maraqlı. Doğrusu Livan ərəbi. Mama tərəfimdə yarı Şuşalı, yarı da Rus.
Çox maraqlı və siz birlikdəsiz 10 ildir. Bəli. Demək olar ki, hə. Arif də Azərbaycanlıdır. Biz elə bil ki, Azərbaycanın kiçik modeliyik, belə multikultural modeli, belə deyək. Həqiqətən möhtəşəmdir. Bəs səhnə məşqləriniz başlayıbmı? Necə gedir? Səhnə məşqlərimiz indi yavaş-yavaş başlayır. Biz səhnə quruluşu müzakirə edirik, məqamları, yəni ideyalar irəli sürürük. Deməli siz də iştirak edirsiniz səhnə tərtibatında. Gedirik bu. Yəni belə kreativ komandayıq. Yəni ideyalar çoxdur, bizdə çox deyirik. Yəni tələbkarıq. Yəni hamını artıq bezdirmişik. Bezdirmişik yəni. Bəs klipdən də danışaq. Çünki klip həqiqətən çox maraq cəlb eləyirdi. Bəs səhnəni, yəni klipi səhnəyə daşıyacaqsınızmı və ya bir bağlantı quracaqsınızmı? O da sürpriz olsun. Sürprizlərlə doluyuq da görürsüz. Mən heç bir sualıma cavab ala bilmirəm. Hansı sürprizdir? Hə. Bəs klipdən danışdınız ki, o da sizin ideyanız idi səhv. Bəli, amma əlbəttə ki, biz Elvinə çox sağ ol demək istəyirik. Elvin professionaldır. Çox yaxşı iş öz işini əla edib. Yəni əslində əvvəldən ideya bizim idi. Çünki mən belə sci-fi belə temaları xoşlayıram, retro futuristik temaları. Amma yəni süjetin belə yazılması, yəni Elvinə çox sağ ol demək istərdik. Bunu hamısını yəni birləşdirib bir klipə, yəni belə. Biz öyrəndik ki, siz Amsterdamda keçiriləcək Eurovision in Concert pre-partisinə çıxış edəcəksiniz. Bəs başqa pre-partilərdən məsələn təklif almısınızmı və ya ümumiyyətlə düşünürsünüzmü gedəcəksiniz? Almışıq. Yenə də müzakirələr aparılıb bu barədə harda iştirak edəcəyik. Hələ ki biz Amsterdama qərar verdik, amma baxaq görək bəlkə başqa yerlərdə olacaq. Çünki bizim üçün yəni həmişə fəxridir öz ölkəmizi, yəni bütün ölkələrdə təmsil edək. Bizi tanısınlar. Tanıyacaqlar. Bizim əsas məqsədimiz mümkün qədər əlaqə qurmaqdır xarici ölkələrlə və s. Əlbəttə bizim üçün bu önəmlidir ki, biz fərqli ölkələrdə çıxış edirik, amma dəqiq hələ ki bəlli olan Amsterdamdır və növbəti inşallah əgər konsertdə olacaqsa biz çalışacağıq ki, orada yəni maksimum özümüzü göstərə bilək. Yəqin ki, araşdırmısınız əslində pre-partilər arasında mən deyərdim ki, ən böyüyü elə Eurovision in Concertdə ən böyük zalı olan, ən çox fanatların gəldiyi. Bu həyecanlısınızmı bu qədər fanatla tanış olmaq üçün? Avroviziyada. Amsterdamda. Buradan. Pre-partilər arasında ən böyüyü odur. Mən heç bu doğrudan bilmirəm. Necə demişdilər də. Okey. Əla. Və həyəcanlıyıq təbii ki. Hər şeyə həyəcanlıyıq, çünki bu Avroviziya məsələsi çox cəlb edicidir. Bütün bu pre-partilər, bu hazırlaşmalar, video çəkməsi, kliplər və s. bu yəni çox böyük bir oputdur bizə. Yəni experience. Təcrübə. Heç deyil, ərəbcə. Nice. Yadındadır sən? Niyyət. Okey. Əslində bizim sizə çox sualımız var və saatlarla burada otura bilərik. Amma biz sizdən yenidən görüşəcəyik. Elə çox böyük ehtimal ki, Amsterdamda sizlə yenidən görüşəcəyik. Biz hətta ümid edirik ki, Bazeldə də yenidən görüşəcəyik. Ona görə mən artıq sona doğru gəlmək istəyirəm. Son sualımı sizə vermək istəyirəm ki, bu ilki təmsilçilərin artıq bir çoxu bəllidir. Bəs siz ən çox kimi ilə tanış olmaq üçün həyəcanlısınız? Yəni əslində yaxşı mənada biz istəyirik hamıyla tanış olaq. Yəni çünki Avrovision çox istedadlı bir insanlarla dolu platformadır. Ona görə biz yəni hamıyla tanış olsaq, dost olsaq əla olar. Çünki biz özümüz yəni belə insanlarıq. Yəni hamıyla danışıb gülürük, hamıyla dostuq. Ona görə əla olar məncə. Tomic Cash-ı çoxdan izləyirəm. Əslində onu görmək istəyərdim. Amma ümumiyyətlə yəni bütün iştirakçılarla görüşmək istəyərdim. Bizim polfinaldakı iştirakçılarla yəni belə. Mən də eynən Asəf kimi yəni hamı ilə tanış olmaq istəyirəm və istəyirəm ki, onlar da bizlə tanış olmaq istəsinlər və çalışacağıq ki, elə bir vibe yaradaq ki, özləri yaxınlaşsınlar, deyib gülsünlər bizlə. Ümidvaram ki, belə də olacaq. Hamıya çox sağ ol demək istəyirik. Dəstəyinizə görə təşəkkürlər demək istəyirik. Azərbaycan parlamağa hazırdır. Allah hamıya can sağlığı versin.
Təşəkkürlər gəldiyiniz üçün. Sizə uğurlar arzu edirəm. Biz əminik ki, siz artıq parlayırsınız. Çox sağ olun. Çox sağ olun. Bizi izlədiyiniz üçün təşəkkürlər. Bizi YouTube-da izləyə, Spotify və Apple Podcast-da dinləyə bilərsiniz. Sağ olun.